Aa, ne güzel, ne güzel. Öyle bir şey tarla. Kızlar, biriniz okuyun da kızının dağlarını. Şarla korla. Şarla bir tane kızının dağlarını oku da. Video çekirəm, oxuyun. Video çekirəm, kızlar oxuyun. Uşaqlar, dikkatli baxın dağa, yazılıb oxuta. Gələndə bir də şəkil çəkdirəm. Ev müzeyidir, ev müzeyidir. Qaydanda düşürür. Qaydanda düşürür. Yuxarıda elə bir şey yoxdur, söylüyor. Orada da tarı qoyun var, oxutar. Oxutar, kızlar qaydanda çəkdirəlik. Oxutar. Heç şey yoxdur orada, əslə, müşür qocaq. Əslində heç şey yoxdur, düşüb söyəyəsiniz, amma... Kızlar video çekirəm. Kızlar video çekirəm. En yaxşısı danışmaqdansa oxuyun. Ana təbiətin seyrinə davam. Bin dəfə yazmışam qızıl. Əsl klip çıxacaq. Elə gözəl alınır kızlar. Bin dəfə gəzmişəm qızıl. Oy, bağla, bağla. Yok. Çek, çek. Kapını aç. Pencereni aç. Dumanı da çekiyor. İçeceğim indim deyge. Ne güzel, ne güzel çıkıyor. Videoda bakayım, gör ne güzel çıkıyor. Renkler ile güzel görünür videoda. Güneş düşende necə?